Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiklal xəbərlərimizi görüşünlərini qızğın qarşılamız. Mən Abdullah Yılğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyada bulub atqan kün tərtibdiki xəbərlərini huzuruna sunuşdurışımız. Qanamızda diqqətlər ekranımızı bolsun. Şərq Türkistandakı iqtisadi çəkiniş Xitayların türkümləb köçüşünü gəltirib çıxardı. Germaniya avazı torunun xəbərdə bildirilişə, Xitayının bastırı siyasi nəticəsində Şərq Türkistandakı Xitaylar köpləb köçüb getişkə başlaqan. Xəbərdə Şərq Türkistandakı ən çox şəhərlərdən biri bolğan Korli şəhərdəki puxralarının yeriminin azlab getkənliki, köçüb getkənlərinin köpünçisinin Xitay sovdigərlər ikənliki, Uyğurlarının türkümləb tutqun qılınışı nəticəsində sovdi setiq işlərinin kasatlaşqanlıqı, xizmətçi tepişinin mu təslişib getkənliki bildirildi. Bunlardan sırt Şərq Türkistandakı yuqarı besimliq başqırı siyasətiga Xitaylar mı çidiyalmağan bolub, turmışığı elib gelgen qolaysızlıqlar səbəblik nurğullığan Xitaylar köçüb getişini qarar qılğan. Gerçi Xitay dairələri Şərq Türkistanın iqtisadi gücünü saxlab qalış üçün hər ili 400 milyard Xitay pulu qiymətindəki tuluqlama yardımı təminləyən bolsunmu, amma Şərq Türkistanın iqtisadi çəkinişini tosub qalalmağan. Bu səbəblik nurğullığan Xitaylar Xitay ölkələrinə köçüb getgan. Xitay bir ay içində Uyğurlarğa qaratqan bastırışını toxtatışı kerak. Hindonoziya sindikat poştisi torunun xabirde bildirilişçe, Dünya Tınışlıq Komitetinin reisi Juyoto Suntani Xitayga tehdit selip, 25. dekabrdan başlap bir ay içinde Uyghurlarga yürgüzvatkan bastırış kılmışlarını derhal toxtatışın talep kıldı. Dünya Tınışlıq Komitetinin reisi Juyoto Suntani 20. dekabr Xitay reisi Xi Jinpingga resmi mektup yollagan bolup, o mektupta Xitay dairelerinin terörizm ve bölgünçilik bahanesi bilen Uyghurlarga yürgüzvatkan bastırış kılmışını toxtatışı gerekliğini keskin tariqede talep kılgan. Mektupta, eğer Xitay dairleri 25. dekabrdan tartıp bir ay içinde yeni cahillik kılsa, Dünya Tınışlıq Komiteti Shandong ülkesi Pinglay şehrine bergen Dünya Tınışlıq canını kaytur valdığı deyilgen. Dünya Tınışlıq Komiteti bu vaxtı məxsus tekşürüş heyeti təşkilligen bulup, eğer Xitay dairleri komitetinin talepigi könmese, Xitayının Pinglay şehrine təqdim kılıngan Dünya Tınışlıq canını kaytur velişini planlıgan. Ölüm alırımız muhim noktını çın tuttu. Şərq Türkistan vəziyyəti Qərb dünyasıda kün tərtibki gəlgən bostumu, bıraq Ərəb və İslam dünyasıda kün tərtibki kəlmi gəlgənini nəzərdə tutqan Şərq Türkistan ölüm alır birliki, Şərq Türkistan vəziyyətini Ərəb dünyasıqa tunuşdurışını çın tutmaqda. Şərq Türkistan ölüm alır birlikinin rəis vəkili Ustaz Mahmudcan Damullam, Ərəblərinin Əş-Şərq, Əl-Vətən, Əl-Arabi qatarlıq Ərəb kanallarıda Şərq Türkistanın hazırqı əhvalini təfsili tunuşdurdu. Mahmudcan Damullam Xitay təcavüzçülərinin Şərq Türkistanda İslam dininə insaniyyətə qarşı bastırış siyasəti yürgüzüb atqanlığını tunuşdurub, Xitayının Şərq Türkistanda məscidlərini çəkib Qurani Kərimni köydürgənliki, dində oxuqanlarını tutqun qılıb qırğın qılğanlığı, müsəlman buluşunu cinayət qatarda sanab cəzalığanlığı, qız ayallarını Xitay bilan toy qılışqa məcburluğanlığı, ərlərini lager yoki türmələrə qamab, ailələrə Xitaylarını orunlaşdırğanlığı, namaz, rozi qatarlıq barlıq ibadətlərini çəkilgənliki, Şərq Türkistan müsəlmanlarını dindən vazgeçişki məcburlab, qırğın qılğanlıqı qatarlıq cinayətlərini təfsili paş qıldı. Mahmudcan Damullam yana Şərq Türkistanın hazırqı vəziyyətini sürətlər bilən pakitlik tunuşdurub, Ərəb dünyasını Xitay təcavüzçülərinə qarşı avaz çıxırışqı çağırdı. Zeytun topçolpini Uyğurlarga aşkarı mədət bərdi. Yeni Zelandiyalik danlıq Zeytun Topçolpini Sony Bill William 23. dekabr Twitter'da insan üçün ən ekinişlik çağ onun adimilikini əməz, bəlki iqtisadi mənfəətini tallıqan vaxtıdır dəb yazgan və Xitay bayrağı çüşürülgən bir qolunun Şərq Türkistan bayrağı çüşürülgən qanıgan bir qolunu çin tutu alıqan rəsimini yollıqan. O, Germaniyalik futbol çolpini Mesut Özildinkin ikinci bulup Xitayının Uyğurlarga qaratqan basturi siyasetini aşkarı tənqidligən Müslüman tənərkəçi bulup hesablandı. Mesut Özil Xitayının Uyğurlarını basturi siyasetine karşı pikiri sebeplik, Xitayının onu əməli futbol 2020 namlıq oyundan çıxırıb etiş, Xitay mərkəzi televiziya stansıda o qatnaşqan müsabıqını tarqatmaslıq qatarlıq usullar bilən 3 elişiği düş gəlgən idi. Tunus reisi Uyğur qerindaşlarımızga yardım bermesek Allah bizge herkiz mi yardım kılmaydı dedi. Xitay təcavüzçilərinin Şərq Türkistanda elib berbatqan vəhşi bastırışları dünyanın hər qaysı caylarıdaki ictimai uçur vasıtırda dulğun qozğumaqda. Misirlik akbaratçı Muhammed Nasir Uyğur Müslümanları məsilisinin Allah burun xalqaralıq məsiligə aylan qallıqını təkildi. O programısı da dünyadaki hör reislərinin həmmisinin Uyğur məsələsində fikir bildirgənlikini və onların başı da Türkiyə rəisi Recep Tayyip Erdoğan, Tunis rəisi Qays Said, Qatar rəisi Tamim bin Hamad
ve Malayziya başministeri Mahathir Muhammed ikenlikini bildirdi. O sözün devam kılıp Tunus reisi Kays Said'nin "Eğer biz Uygur kırındaşlarımızga yardım vermesek Allah bizge herkizmi nusret vermeydu" deb tekitli geldikini bildirdi. Danlık futbolcu Mesut Özil'nin ictimai uçur vasıtırda Uygurlar hakkıda yollagan uçuru dinkin bütün dünyada onun tesiri hele hem devam kılmakta. Yeni bir tarafdan Azhar Ulamolar Birliği tünügün bayanat ilan kılıp aldığımızdaki cuma gününü Xitoyga karşı gazap ve Uygur Müslümanlarına nusret cuması kılıp bekitkenlikini ilan kıldı. Ve barlık halkını Mısır'daki Xitoy konsulxanası aldığı ötküzüldüğün keng kölemlik namayışkı çakırı kıldı. Kırmaniyada Şarkı Türkistan üçün keng kölemlik namayışı ile verildi. 23 dekabr Kırmaniya paytaxtı Berlin'de yaşayotgan Müslümanlar Xitoyga karşı keng kölemlik namayışı ile verildi. Namayış ve bayanat ilan kılış faaliyetini Peygamber usulü boyunca iş beceriş cemiyeti teşkilleyen bulup, barlık Müslümanlar onlarının sepigi koşulgan. Namayış şücey vakti saat 13'te başlanan bulup, Bebil Pilatus meydanına yığılgan Müslümanlar, Xitoyning Şarkı Türkistan'da yürgüzvatkan kırgın kılış cinayetine karşı bayanat ilan kılgan. Bayanata Xitoyning Şarkı Türkistan'da yürgüzvatkan bastırış, lagerlerge tutkun kılıp, kırgın kılış cinayetlerge lanet okugan. Hem de Xitoyni Müslümanlarını kırgın kılış cinayetini toxtışkı çakır kılgan. Arkadan barlık İslam cemiyetleri ve Müslümanlar birlikte Xitoyga karşı şuar toplayan halde Berlin'deki Xitoy konsul tarafiga karap yürüyüş kılgan. Kişinin dikkatini çekildiğini bolsa, Kırmaniyada faaliyet kılıp atkan barlık cemiyetlerinin bir yerge yığılışı bolup, Xitoy konsuluğa bargan Müslümanların sani netçi mıngı yetken. Türkiye'nin her kaysi şehirlerde Şarkı Türkistan üçün keng kölemlik faaliyetler uyuşturuldu. Xitoyning Şarkı Türkistan'da yürgüzvatkan bastırı siyasetiga karşı Türkiye'nin her kaysi şehirlerde her xil faaliyetler uyuşturulmakta. 20 dekabr İstanbul'daki tarihi namayış günü bilen tan başlangan her xil faaliyetler hele hem küçeymekte. Şu günü Urfa vilayetinde Xitoyning Şarkı Türkistan'da elip berivatkan katliamlarga karşı ahbarat ilan kılış yığını ötküzildi. Şunaqlı Bayburt vilayetinde mi İstanbul'daki namayışını kollap toplangan yüzlerce kişi Şarkı Türkistan üçün köçelerge töküldü. İzmir, Denizli, Manisa, Uşak, Aydın ve Kutahya vilayetlerde mi keng kölemlik namayışlar elip verildi. Şunaqlı Bingöl vilayetinde Şehit Gaziler Cemiyeti tarafından ötküzülgen namayışta mı Şarkı Türkistan'daki Xitoy zulümü lanetlendi. Şunaqlı 21 dekabr günü Qarabük vilayeti Hürriyet Meydanı'da Anadolu Yaşlar Cemiyeti tarafından Şarkı Türkistan'daki Xitoy zulümüne karşı namayış elip verildi ve lagerlerinin derhal takılışı talep kılınıp bayanat ilan kılındı. 22 dekabr Şanlı Urfa vilayetinde Xitoyga karşı manilik faaliyet elip verildi. Bu faaliyetke katnaşkallar karton kağızlardan Xitoyning seddikin sepilini yasadı ve onu tepip dessep Xitoyga bolgan küçülük narazılıkını ifadildi. Bu hareket tor dünyasında nurgun kişiler tarafından hembehirlendi. Ondan başka 22 dekabr Şanlı Urfa'daki kuşbaqçı yüzligen kişiler bir yerge yığılıp, ezan avazı bilen tan kepterlerini uçurup, Şarkı Türkistan'ı kollaydıqallıkını bildirişti. 22 dekabr yana Şarkı Türkistan yeni nesil hareketi Bursa şehri İngöl nahisidiki ictimai teşkilatlar bilen birlikte Xitoyga karşı bayanat ilan kılış ve yürüyüş kılış faaliyeti teşkilledi. Faaliyetke 300'ge yakın yerlik halk katnaştı. Faaliyette Xitoyga karşı bayanat ilan kılınıp, Xitoyning Şarkı Türkistan'da yürgüzvatkan bastırı siyasete ayıplendi. Bayanat inken Xitoyga karşı şuarlarını tovlap yürüyüş kılındı. Şunaqla tünügün 23 dekabr Türkiye'nin Bandırma şehirde Şarkı Türkistan'ın hazırkı vaziyeti tanıştırıldı. Faaliyetini Bandırma İmam Hatip Otur Mektip bilen Ali Öztaylan İmam Hatip Tuluk Otur Mektipi uyuşturgan bulup, Şarkı Türkistan Marife Hemkarlık Cemiyeti Başkatibi Abdülahat Abdurrahman teklif bilen katnaştı ve Şarkı Türkistan vaziyetini tanıştırdı. Hürmetli tülü huzur görüşler, şunaqla bugün haberlerimiz müşahede ahırlaştı. İnşallah ertki haberimizi görüşkisi eslerine Cenab-ı Allah'a tapşırmız. Şunaqla program ahırda ekran arkasındaki barlı hizmetdaşlarıma köptün köp rahmet eytimen. Esselamu aleyküm ve rahmetullah.